Salamlar. İndi CSS-də animation mövzusuna baxacağıq. CSS-də animation istədikdə belə fikirləşin ki, elementlərin hansısa bir CSS xüsusiyyətlərini dəyişmək deməyidir qısacası. Amma necə dəyişmək? Müəyyən bir vaxt aralığında həmin CSS-ləri və ya CSS xüsusiyyətlərinin dəyərlərini bir dəyərdən başqa bir dəyərə keçirəcəyik. Və bu formada da element animasiya edilmiş kimi görünəcək. Yəni çox sadə bir animasiya ilə başlayaq. Yəni belə fikirləşək ki, bir dənə elementin, hansısa bir div elementinin tutaq ki, rəngini dəyişəcəyik. Boş bir div yaradıram. Buna classdan id-dən nəsə bir şey verək. Məsələn, qutucuq klassı verdik. CSS-də də buna hündürlük, enlik, belə şeylər verək ki, baxanda görə bilə ekranda. Bucür sadə bir CSS yazdık. İndi aşağı brauzerdə baxaq. Belə bir şey görürük. Məsələn, bu div elementinin rəngini dəyişək. Ümumiyyətlə belə fikirləşin ki, animasiya dedikdə, hansısa xüsusiyyətin dəyişməsi deməkdir dedik. Yə, bu da deməkdir ki, bunun bir əvvəlki dəyəri olmalıdı, bir də son dəyəri olmalıdı. Bu əvvəlki və son dəyərləri yaza bilməyimiz üçün keyframes deyilən bir əsas söz var. CSS-də on istifadə edəcəyik. Necə yazılır tez keçirə ona da baxaq. Yəni indi eləcəmişik, şey, belə fikirləşin ki, biz CSS dəyərlərinin dəyişib nə olacağını qeyd eləyirik. Amma hansı elementdə bunu tətbiq eləyəcəyimizi burada qeyd eləmirik hələ ki. Sadəcə animasiyanın özünü nəyi nə, dəyişdirəcəyini qeyd eləyəcəyik. Yazılış tərzi də belədir. Şarəsi, @keyframes də bir şey yazırıq. Identify dediyi şey də ad qoymaqdır. Məsələn yazırıq mənim animasiyam. Bura əlbəttə ki mənalı bir ad qoymaq lazımdır. Yəni animasiyaya nə edirsə ona uyğun bir şey yazmaq lazımdır amma indi yola verib belə saxlayacağam bunu. Yəni sadədən başlayırıq deyə bir əvvəlki, bir sonrakı, iki dənə CSS yazacağıq. Yəni bu də o demək ki bizim iki dənə fərqli dəyərlərimiz olacaq. From və to deyilən yeni bir açar sözümüz var. Daha doğrusu bir yox, iki açar sözümüz var. Bu nədir? From CSS-in əvvəlki dəyərlərini yazmaq üçündür. Tu isə, yəni dəyişib nəyə çevrilsin, onu yazacağıq. Dedi ki, rəngini dəyişəcək. Qeyd edirəm ki, background coloru, məsələn, fərqli bir şey yazacağam ki, yəni əvvəl yazdığım elementin özünün rəngi yox, tamamilə fərqli bir şey yazdım ki, görək nə baş verəcək. Tutsaq ki, rəngi əvvəlcə bu olsun, yaşıl, amma dəyişilib narıncıya çevrilsin. Artıq bizim Mənim animasiya adında istifadə eləyə biləcəyimiz, yəni fərqli-fərqli elementlərdə istifadə eləyə biləcəyimiz animasiyam var. Amma bu animasiya dediyim şey hərəkət, yəni elementin hərəkəti deməkdir və hərəkət də müəyyən bir vaxt aralığında olur. Bəs onları hara yazırıq? Bu kimi xüsusiyyətlərdə tətbiq etmək istədiyimiz elementin CSS-inə verdiyimiz dəyərlərdir. Yəni uzun sözün qısası biz animasiyaya aid olan şeyləri, yəni animasiya ilə dəyişmək istədiyimiz CSS xüsusiyyətlərini bu keyframes-in içinə yazırıq. Amma bu animasiyanın vaxtı, sürəti, hansı elementə tətbiq eləyəcəyi kimi şeyləri də gələcək. Məsələn, indi bizim bu qutucuq elementimiz var. Bunun içinə yazacağıq. Elə ki bu animasiyanı qutucuqda istifadə etmədən baxsaq, görəcəksiniz ki, heç nə dəyişmir. Gördüyünüz kimi elementimiz biz yazmışdıq elə də qalır. İndi gəlirəm bu animasiyanın tətbiqinə. Yazıram animation-ın name-i. Bu animation name göstərinə biz vermək istədiyimiz animasiyaların adlarını yazırıq. Yəni adından da göründüyü kimi bizim də belə bir keyframe-s yaratmışdıq. Bunu yapışdırıram bura. İndi heç nə eləmədən brauzerə baxıram. Heç nə dəyişmədi. Çünki biz də təkrar edelim animasiya müəyyən vaxt aralığında olan bir şeydir. Bizim də hələ ki vaxt aralığı kimi qeyd etdiyimiz heç nə yoxdur. Qaydaq onu da yazaq. Sadəcə yazandan sonra görə bilək deyə yan-yana açaq Visual Studio Code ilə brauzerimizi və yazıram animation duration. Tutaq ki 2 saniyə İndi baxın nə olur. Əslində baş verdi. Səhifəni yeniləyirəm. Normalda bizim bu background color olaraq yazdığımız ilkin dəyər animasiya falan olmayanda gördüyümüz rəngdir. Sadəcə səhifəni yeniləyən kimi bu elementə biz animasiya tətbiq edirik deyə onun background color əvəzə yaşıl olur. 2 saniyə ərzində də sevrilir orange olur. Sadəcə bu orange-dan coral rəngləri oxşuyurdu. Gəl bunu da fərqli bir rəng eləyək. Bir də refresh edirəm. Yaşıl başlayır, get-getə qızarır. Ə normalda mən burada default olaraq olan rəngi silsəm əslində bizim elementimizin animasiyası qutarandan sonra burada heç nə görünmür çünki rəng yoxdur, arxa rəngi yoxdur, görəmir. Əslində var, sadəcə ağdır deyə görə bilmirik. Ona görə də nəsə bir rəng yazmışdım. Bu belə. Ya sadə şəkildə animation budur. İndi bunun daha da fərqli-fərqli şeylərinə baxaq. Məsələn, arxa rəngindən başqa nəyi dəyişə bilərik? sürəci hərəkət elətdirə bilərik. Yəni burada ağlınıza gələn bütün CSS-ləri tətbiq etmək mümkündür. Sadəcə bu arxa fon rənginin normalda eyni yazılır. Yəni defaultu nə idisə, burada from-la bunu eyni yazırlar ki, çaşdırmasın baxanları. Yəni yaşıldan başlayır, nə isə gedir, sonra təzədən animasiyan vaxtı qətərəndə qayıdır əvvəlki rənginə. Yəni defaultu burada nə idisə ona. Biz də belə yazaq elə ki, onsuz da birazdan baxacağıq animasiya dayanmadan necə hərəkət elətdirə bilərik, yəni qurtarmasın. Görəcəyik. Amma keçək bir də, məsələn, belə bir şey yazaq. Məsələn, normalda 0 piksel yuxarıdan məsafəsi var, yəni yuxarı yapışıb deməkdir. Deyirəm ki, animasiya işləyəndən sonra bu top xüsusiyyəti gəlsin, olsun 30 piksel. Tətbiq olunmamış kimi görünür. Səbəbi budur ki, biz bilirdik ki, div elementi position olaraq relative yazmaq lazım idi ki, yəni nəyəsə əsas etdiyimiz parentin aidisə ona nisbətən position dəyişəcək. Mövzüyə baxmışdıq, qayıdıb təkrarlaya bilərsiniz. İndi bir də yeniləyim, bax nə baş verdi. 2 saniyə ərzində yuxarıdan həm aşağıya doğru hərəkət edirəm də rəng dəyişir. Hətta bunu belə də eləyə bilərik. Soldan da birinci başlayanda 0-dan başlayır. Hərəkət edəyiliyi gəlsin, məsələn, biraz sağa sürüşsün. Belə bir görüntülə də eləyirik on ölçüsünü dəyişə bilərik və ya fərqli-fərqli nə istəyirsənsiz CSS olaraq tətbiq edib yoxlaya bilərsiniz. Amma sadə şəkildə belə bir şeydir. İndi bu keyframe-in sinə başqa şeylər də əlavə eləyək. Başqa şey dediyim, yəni əvvəlki və sonrakı vəziyyət yox, məsələn, 2-dən çox vəziyyət. Təsəvvürün ki, ümumiyyə animasiyanı 100% kimi fikirləşin. 0% bunun başlanğıc nöqtəsidir. Hətta yazım. 100% də bunun bitiş nöqtəsidir. Yəni 100%-ə çatanda animasiya nə olsun? uşus from təveznə 0 100 yazanda dəyişdir. İndi qaldı bu aralığı doldurmaq, o da sizə qalıb. Məsələn, mən 0-dan deyirəm ki, 50%-ə gələndə nə olsun? Nəsə deyim, yəni yeni bir frame olsun. Rəng olaraq fərqli bir rəng verək. Məsələn, 15 pikselə gəlsin, soldan sağa 0 qalsın hələ ki. Səhifəni yeniləyib baxaq birdə. Bəndə yeniləyim. Bir 40 40 kəsilmiş kimi olar, amma normalda 50% ödəməyirdik. Animasiyanın ümumi müddəti nə qədə idi? 2 saniyə. Yəni 1 saniyə bu rəngi yaşıldan bəylata çeviriləcək. Yuxarıda 15 piksel aşağı düşəcək. 2-ci saniyədə də təzələndir, rəngi dəyişib position olardı bu nöqtəyə gələcək. Baxın, düşdü, sağa getdi. Left-i 0 yox, məsələn, çox yazsaydım, 100 falan yazsaydım belə bir şey olurdu. Əvvəlcə soldan 100 piksellik sağa doğru hərəkət elirdi ilk saniyə sonra da aşağı düşürdü və sola qaydırdı elə keçəyə fikir verin ki 2 saniyəni biz bölmüş olduğuq 2 hissəyə bunu artıra da bilərsiz 25 50 75 100 bu formada 3 dənə 4 dənə 5 dənə və ya 10% 10% 10% artır artır fərqli fərqli animasiyalar elə bilərsiniz amma məntiqi bu cür işləyir yəni Bundan qabaq transform transition mövzularına baxmışdıq. Orda normalda elə buna oxşar xüsusiyyətlər var idi. Məsələn, biz duration olaraq orada da necə istifadə edirdik? Anıya vermək üçün. Məsələn, delay var idi. Eyni məntiq burada da var. Animation delay diye bir xüsusiyyət var. Bunu qeyd etsək, bu nə deməkdir? Məsələn, yazıram 2 saniyə. Bu 2 saniyə yazmağımızın göstərir ki, 2 saniyə əvvəlcə bu heç nə eləmədən dayanacaq. Ondan sonra animasiya düşəcək və ya başlayacaq. Səhifəni yeniləyim. 1 2 saniyə keçir, ondan sonra animasiya 2 saniyə ərzində davam edir. Daha sonra iteration count diye bir şey var. Yəni neçə dəfə təkrar eləsin. Tutaq ki 3 dəfə yazaq hələlik. Gördüyünüz kimi 3 dəfə animasiya baş verdi, sonra dayandı. Iteration count sayı ilə qeyd etmək onu göstərir. Amma heç vaxt dayanmamağını istəsək, onda da infinite deyilən bir dəyər var, onu veririk, yəni sonsuzluq deməkdir. Bu heç vaxt dayanmadan bu formada davam edəcək. Amma animasiya qutarandan sonra, yəni 100%-dən sonra təzədən sıfırlanır, 0%-dəki sıfır nə idisə ora qayıdır. Sonra belə bir şey də yaza bilərik. Məsələn, animation-ın istiqaməti deyilən, yəni direction deyilən bir xüsusiyyət var. Burada fərqli-fərqli dəyərlər vermək olur. Default olaraq normal reverse dəyəri var. Reverse sərhəsinə deməkdir. Yəni animasiya 0-dan 100-ə yox, belə fikirləşin ki, 100-dən 0-a doğru hərəkət eləyir indi. Alternativ dəyilən bir şey var. Bir dəfə düz, bir dəfə tərs, bir dəfə düz, bir dəfə tərs. İndi baxın nə izi baş verir animasiyamız. 0-dan 100-ə gedir, sonra təzədən 100-dən 0-a qayıdır, 0-dan 100-ə, 100-dən 0-a. Bir də bu alternating reverse var. Yəni başlayanda tərsdən başlayır, 0-a gəlir, sonra 0-dan 100-ə qaydadacaq. Elə göstərəm onda. Əvvəlcə başlayır 100-dən, sonra gedir 0-a, sonra 0-dan təzədən 100-ə. Bu da animation direction xüsusəti idi. Daha sonra animation timing function var, hansı ki, məsələn, timing functiona bundan qabaq baxmışıq. Ona görə çox uzatmayacağam. Evvelki videoda var idi. Sürət əyrisini qeyd etməyimiz üçündür. Normalda defaultu bunun ease deyilən dəyərdir. Amma biz bunu linear xəttdə eləsək, indi baxın necə dəyişəliyi olur. Dümdüz gedir, daha sonra da qaydır. Çox vaxtımız itməsin deyə bu delay-i hələlik komment alıram. Yəni başlayanda gözlətməsin bizi 2 saniyə. Bunu dəyişə-dəyişə yoxlayaq. Məsələn, ease in var. Gedir, yavaşlayır, sonra normal davam edəmiş kimi görünür. Out var. Out eləndə, yəni sonuna doğru biraz yavaşlamış kimi olur. In out var idi, filan-filan və ən maraqlısı bu kubik pizerlərdir. Hansı ki, başqa sayt var idi bu özünüz istəyən animasiyada doğrusu sürət əyrisini verəsiz deyə. Burada yazanlardan birini elə-belə götürdüm, qoydum bura. Baxın, belə bir şey oldu. ondan da girib oynayıb qurdalayıb baxa bilərsiz. Daha sonra animation fill mod deyilən bir xüsusiyyət var. Sadəcə bunu indi qeyd etləsəm çox da hiss eləyənməyəcək. Bunun default dəyərindəndir, yəni heç bir şey nan yox deməkdir. Elə ki bunu belə yazım, nə olduğunu deyim, sonra fərqli dəyərlər verəyəm baxaq. Əvvəldə danışanda dedik ki, bu animasiyada bu elementi tətbiq edə bilməyə deməyidi ki, bu elementin əvvəlcə özünəsə bir dəyəri olur, məsələn, rəngfərqli yazmışdı. Bu animasiya işə düşəndə, işə düşməyə başlayandan sonra burdakı 0-cı nöqtədən başlayır və sonuncu nöqtəyə doğru gedir. Elementin normalda olan default dəyərlərini dəyişir, override edir. Və animasiya isə bitəndən sonra əvvəlki nə idisə ora qayıdır. Yəni əvvəlki CSS xüsusiyyətlərinə nəzəritsə qayıtmış olur. İndi bizdə bu infinite falan var deyə görə bilmirik. Bunları komment alım. Bə bu yaşıl olan rəngini məsələn dəyişək. Normalda indi mavi kimi rəngdən başlayır. Daha doğrusu başlamır. Öz rəngi belədir. Başlayanda yaşıldan başlayır, qırmızıya doğru gedir. Bir də yoxlayaq. Refresh eləyən kimi baxın yaşılə dönür. Sonra gedir. Başsa səhifə yükləndikən biz onu hiss eləyə bilmirik. Belə bir şeylə iteration count infinite yox 2 ilə 2 dəfə o təkrarlansın rahat görək. Baxın getdi, qırmızı oldu. Qayda da yaşıl olub, sonra animation qutaran kimi təzədən öz rənginə qaydır. Direction də elə ki komment alacam, timing function da filan ki, ən sadə şəkildə görüb başa düşməyə çalışaq. Yox, mən bura forwards yaza bilərəm. axında baş verdi. Animation qutardı, amma element sonra təzən evvəlcə vəziyyətinə qayıtmadı. Bu qutardığı CSS dəyərləri nə idisə, yəni bu 100% ilə yazmışıqsa, orada da qaldı. Forwards o işə yarayır. Backwards var. Animasiya başlamamışdan qabaq 0-da yazılan dəyərlər nə idisə, onları vermək üçündür. Amma bizdə səhifə açılan kimi başlayır deyə bu delayi təzədən geri qaytarıram, 2 saniyəni. Yəni. Refresh eləyək. Baxın, animasiya hələ işə düşmür. Daha doğrusu bu delay var deyə gözləyir 2 saniyə. Həmin ərəfədə yaşıl olaraq başlayır. Bir də refresh eləyəcəm, fikir verin. Baxın yaşıl olaraq başlayır, ondan sonra burdakı keyframe-lərə əsasən davam edir. Backwards onu göstərir. Bir də bunun hər işin tətbiq eləyə biləcəyimiz boss dediyimiz bir xüsusiyyət var. Yəni ikisi də səhifəni refresh eləyim. Baxın bu əvvəldə yaşıl idi, yaşıl olaraq başlayır. Animasiya qutarandan sonra da olduğu vəziyyətdə qalır. Çünki bura boş qeyd elədik. Bu da film modu idi. Ümumi animasiyalarla əlaqəli olan CSS dəyərləri və xüsusiyyətləri bunlardır. Amma gördüyünüz kimi biz bir də animasiya yazmaqdan ötürü bir elementin içərisinə nisət sətir CSS yazmış olduq. Bunun bir də, də qısa yolu var. Bu da təkçi animation yazmaqdır. Hətta yazanda Visual Studio Code bizim üçün burada hint kimi, yəni ifizü kimi bir şey verir. Baxın mən animation yazıb əvvəlcə adını qeyd eləyə bilərəm. Sonra duration, timing function, delay, iteration, plan plan dəbili duration, iteration count, direction, fill mode. Bu hamısını bu, bu sırayla anama, sıranı dəyişmədən bu sırayla qeyd edib göstərə bilərik. Yazaq. Məsələn, deyirəm ki, animation-ın adı mənim animasiyam. Hətta bunu böyüdüm ki, yazını tam görə biləyək. Duration-ı biz burada qeyd etmişdik 2 saniyə. Yazıram 2 saniyə. Timing function kimi cubic bezier yazmışdıq. Prosta çox uzun olması səhifədə. Ona görə hələ ki linear yazacağam delay kimi 2 saniyə qeyd eləmişdik. Burada 2 saniyə qeyd edilik və ya 3 saniyə fərqi yoxdursa, "estir" yazın. Iteration count infinite falan bayaq baxmışdıq. Məsələn, yazıram 2 də nə. Yəni 2 dəfə təkrarlayəsın. Ya da "infinite" yazaq. Direction baxmışdıq ki, alternate var idi, ən son istifadə etdiyimiz. Elə onu da yazaq. Fill mode də ən son baxdığımız. Bunu da qaytarım belə olsa eləyim. Belə. Bu görmüş olduğumuz bir sətirlik CSS Yuxarıdakı bir neçə sətiri qısa şəkildə yazmamızı kömək eləyir. İndi mən bunların hamısını kommentə alacam, bu bir sətiri saxlayacam. Belə, əbrauzerdə baxsaq, özü üçün hərəkət edən bir div elementimiz var. İnternetdə araşdırırsınız, çox fərqli, maraqlı animasiyalar tapa bilərsiniz. Yəni sırf CSS ilə düzəldilmiş, hətta bir-iki dənəsini indi baxaq. Məsələn, Google-a yazıb CSS animation filan axtaranda bir il bir şey çıxdı. Amma gördüyünüz şey tamamilə HTML və CSS-dir. JavaScript olaraq görəsə heç nə istifadə olunmayıb. HTML kodları bunlardır. Birincisi də nə divdən ibarətdir. İçində class-lardan divlər yazıblar. Bir CSS CSS də CSS-i var. CSS-də də bildiyimiz şeylər də çoxsu. Və aşağı yuxarı fırladıb baxsaq nə var, nə yox. Məsələn, baxın burada keyframes var. Ama bir tane yok. Birden çok keyframes Yani her şeye göre az kalsın pedalına, tekerine falan filan her şeyine göre ayrı ayrı keyframe'ler yaradıp onlarda müeyyen lazımi divlerde istifade edip adamlar böyle bir şey düzeldiler. Sonra bu var imiş. Bu da CSS ile yaratılmış bir animasyon adı. Böyle bir animasyon var. Bu var. Bu var. Bu da tamamilə HTML, CSS-dir, yəni JavaScript falan heçdə yoxdur. Və s. Bu formada animasiyalar yaradacağıq mad. Bu da bizimkisidir. Düzdür, veb sayt düzəldəndə çox vaxt o cür belə dərinə gedib fərqli animasiyalar düzəltməyə ehtiyac olmur. Amma nə süləməy lazım olarsa da, artıq biliriki, elementləri animasiyasını necə tətbiq eləyə bilərik. Hələlik bu qədər.